Deməli, qarşılaşdırma əlaqəsi. Bu olur dördüncü qarşılaşdırma əlaqəsi. Qarşılaşdırma əlaqəsi. Baxın, qarşılaşdırma əlaqəsində bir müqayisə var. Adətən biz ədəbiyyatda təzadda rast gəlirik, kontrast yaradanda qarşılaşdırma əlaqəsi rast gəlirik. Amma burada qarşılaşdırma deyəndə illa ki bir ziddiyyət olmalı deyə bir şey yoxdur. Məsələn, ziddiyyət belə ola bilər də. Deyək ki, yazırıq ki, mən danışdım, o dinləmədi. Yəni, bu ziddiyyətdir. Normalda dinləməliydi, amma dinləmədi. Qarşılaşdırmışım. Amma bəzən elə ola bilər ki, sadəcə fərqləndirmə ortaya çıxa bilər. Deyirəm ki, Mahirə qara geyinik, vergül, Faiq isə ağ xoşlayır. Xoşlayır. Yəni, burada heç bir ziddiyyət yox, sadəcə fərqləndirmə olur. Və yaxud da belə ola bilər, mən kənddə yaşayıram, sən isə şəhərdə olursan. Fərqləndirmə. Bir də qarşılaşdırma əlaqəsində adətən bildirik ki, qarşılaşdırma bağlayıcılar işlərində hansılarıdır? Amma, ancaq, lakin, fəqət, bir də isə. Bax, bu isəyə diqqətli olun. Bilirik də, tabi siz məsələn, deyək ki, sual düşə bilər. Bağlayıcılı qarşılaşdırma əlaqə tavsiyə etmək ki, cümləni göstərin, bağlayıcısız göstərin. Bu isəni gizlədirlər ikinci tərəfdə bəzən. Belə bir vəziyyət yaradır. Məsələn, deyirəm ki, gözlədim, sənsə gəlmədin. Biz adətən öyrəşmişik bağlayıcının cümlənin arasında işlədək. Orada axtaraq. Görürsünüz, biraz uzun cümlə olur, biraz imtihan həyəcanı filan bura, baxır ki, aha, bağlayıcısız. Amma burada bağlayıcı var, bu bağlayıcı ilə bağlanır. Yadımıza qalar, çünki biz nə demişik, isə bağlayıcısı, elə bağlayıcıdır ki, işləndiyi tərkib isədən əvvəl vergül olur. Yəni, özündə heç bir şey olur. Bir də bu qarşılaşdırma əlaqəsində nəyə diqqət eləmək lazımdır? Acə bir qarşılaşdırma əlaqəsi götürək. Məsələn, bir cümlə yazıram. Yazıram ki, gün çıxdı, amma hava isinmədi. Bu qarşılaşdırma ilə tavsiyə mürəkkəb cümlədir. Bununla bizim işimiz yox. Amma və lakin, bu cümlələrin qarşısında bir hərçənd düzdür, doğrudur tipli sözlər işlənir və bu sözlər artıq bu nə edir? Tabeli mürəkkəb cümlə. Və biz bura tabisi mürəkkəb cümlədən danışa bilmərik. Gəlin fərqə baxaq. Cümləni oxuyuram. Gün çıxdı, intonasiyaya fikir verin. Gün çıxdı, amma hava isinmədi. İndi intonasiyaya baxın. Hərçənd gün çıxdı, baxın, ikinci cümləyə ehtiyac var. Çünki tabiri mürəkkəb cümlədə intonasiyaya bağlı daha güclü olur. Hərçənd gün çıxdı, düzdür gün çıxdı, doğrudur gün çıxdı, amma hava isinmədi. Yəni, bu sözləri gördünüz, bu artıq tabiri mürəkkəb cümlədir. Daha sən orada qarşılaşdırma filan, heç nə axtarmağa ehtiyac yoxdur. Yadınızda qalın. Sonra, devam edin. İkincisi, bölüşdürmə əlaqəsi. Bölüşdürmə əlaqəsi, burada yeganə növdür ki, bu bağlayıcısı işlənə bilmir. Mütləq burada bağlayıcı olmalıdır. Yazıram ki, bura bağlayıcısız işlənmir. Yəni, burada bağlayıcı olmalıdır. Və bölüşdürmə əlaqəsində nə komponentlər arasında ki, münasibət iki formada ortaya çıxır. Birinci, növbəli iş. Burada bu bağlayıcıdan istifadə olunur, gah-gah da. Deyirəm ki, gah ana xanım danışır, gah üzrəm balacaqla, gah da Gülarə nəsə deyir. Növbəli. Və burada bağlayıcını çıxarsaq, dönüb olacaq zaman əlaqəsi. Ona görə deyir ki, bölüşdürmə əlaqəsi bağlayıcısız mümkündür. Baxın, kağları silin buradan. Ana xanım danışır, Gülarə nəsə deyir. Zaman əlaqəsidir. Görürsünüz, ona görə bu bağlayıcı işlənməz. İkincisi isə iki işdən birinin mümkünlüyü. Yazıram bura ki, mümkünlük. Konkret yazıram, mümkünlük. Orada da ya bağlayıcısından istifadə olunur. Deyirəm ki, ya Aidə bizi başa düşəcək, bizi başa düşəcək ya da başqa yola əl atacaq.
atacağım. İkisinden biri baş verecek. Ben eminim ki bu durumda ikinci cümle baş verecek. Bir de ne yerde saklamak lazımdır? Bəzən burada da bizi hara çalışdırabilirler. Bağlayıcıb görürük, hə, elə bilir ki, harada cah-cahda, yay-yada varsa, deməli bu bölüşdür mənə qəsdir, belə deyik. Yenəcəm, tabisi mürəkkəb cümlədə iki müstəqil, qramatik əsas olmalıdır. Bunu qanı sırayım. Bəzlik bu cümlə belə düşün. Ay gün ya gələcək, ya da, məsələn, evdə qalacaq. Bağladı, heç bir şey həll edəm. Baxır ki, hər iki xəbəri kim edeyim? Ay gün. Deməli, bu necə cümlədir? Sadə cümlə. Tabəsiz mürəkkəb cümlədə iki müstəqil xəbərin tapılması, yəni müxtəlif qramatik ümumiyyətlərə aid birinci şərt olmalıdır. Ondan sonra sən orada hansısa məna əlaqəsini də axtarmalısan. Bəsizdir bu. Və sonuncu, aydınlaşdırma əlaqəsi. Yəni, altıncı oldu bu. Aydınlaşdırma əlaqəsi. Əlaqəsi. Aydınlaşdırma əlaqəsi yeganə tabisi mürəkkəb cümlə növüdür ki, burada vergül yox. Ya qoşa nöqtədən, bəzən nöqtədə vergül, ya tirədən istifadə olunur. Yəni, testdə aydınlaşdırma əlaqəsini göstərim deyəndə, əgər duruluş arası bıraxılmışsa, buna baxan ki, mən eləmək olur. Amma o demək ki, harada qoşa nöqtə varsa aydınlaşdırma əlaqəsini. Yenə deyirəm, bir daha qeyd edirəm ki, tabisi mürəkkəb cümlədə iki müstəqil mübtəda xəbər vacibdir. Qramatik əsas yəni. Məsələn, deyirəm ki, Allah yarın, fikri qəti Cahandar ağadan qisas alınmalıydı. Alınmalı idi. Bu aydınlaşdırılan tərəfdir, bu isə aydınlaşdıran tərəfdir. Əgər ikinci tərkib isə bir neçə cümlədən ibarət olarsa, onda biz nöqtəli vergül qoyacaq. Məsələn, deyirəm ki, Hamı məşğul idi. Şəhla nəsə oxuyur. Günay nəsə yazır. Yəni, ikinci tərkib isə iki cümlədən ibarət. Bu üç də ola bilər, dörd də ola bilər. Onda biz nə qoyacaq? Nöqtəli vergül qoyacaq. Yox əgər aydınlaşdıran tərəfi yeri dəyişsə, aydınlaşdırılanın. Ona tirə qoyacaq. Yəni, bu cümlə tərsində yazsam, məsələn, Cahandar ağadan qisas alınmalıydı. Tirə, Allah yarın fikri qəti idi. Belə, tabisinin məşəl cümlənin bağlı icablarının sona çatdı. Uğurlar.